Bakı 2015 Avropa oyunlarının kanoe sprinti idman növünün Əmincə çevirdə keçirilməsi ilə əlaqədar olaraq şəhərə gələcək qonaqlar üçün ayrılan ərazilərdə dezinseksiya və dezinfeksiya işləri aparılır. Binaların zirzəmlərində və yaxınlığında bitən qamışlıqlarda, bataqlıqlarda ağcaqanadlara, eləcə də digər həşərat və ziyanvericilərə qarşı tədbirlər görülür. Səhiyyə Nazirliyinin göstərişi ilə ərazidə dezinseksiya və dezinfeksiya işlərinin aparılması üçün xüsusi avadanlıqlar, dərman preparatları və mütəxəssislər ayrılıb. Görülən işlər Respublika Gigiyeniya və Epidemiologiya Mərkəzinin nəzarəti altında aparılır. Bununla yanaşı dezinfeksiya, Bakışehir Dezinfeksiya Stansiyası, Mingəçevir Şehir Dezinfeksiya Stansiyasına yeni bir demək, aparat da gətirib, demək, verib. O aparatla demək, bu işler devam ettiriləcək eyni zamanda. Və bu tədbir demek bütün yay ərzində devam ettiriləcək. Çünkü artık biz qonaqların gəlişi ilə əlaqədar olarak biraz gücləndirilmiş iş rejimində demek faaliyet gösterilir.